Urum deryasının son günləridir, can verən günləridir və təh yalqız qalıb quruyan günləridir. Gəldim bura şahiyyət eləyə biləm ki, öz yaşımla bu deryanı dubara dirildə biləm. Dubara o yanıqlığını ürəyimlə köçülənib otur bu deryanın böyründə bu torpağa deyə biləm. Həm vətənlərim, niyə dillənmədir, niyə danışmadır? Niyə səssiz otur bizim torpağımızı belə meydan edərdilər? Niyə icazə verdir? Buranı bu tür yalqız salarlar, sapalar, aparalar. Niyə türkü farsı davasında giriştiniz? Niyə din şəriyyət davasında düşdünüz? Niyə bölünmə hainə geçdiniz? Və bunlara fürsət verdiniz ki, belə bir rəhmanə, belə bir şərvanə buranı belə viran qoyalar. Baxın görün nə qal durumluyur. Bəli, bunu deyirəm axır sözümdə ki, bir göyəntilik hələ burada vardır. Bir yaşamaq hələ bu quruluqda vardır. Biz dayanacağıq. Biz canımızı, tamam varlığımızı bu torpağın üstünə qoyub, bu torpağı, bu hükuməti nabəkar, bu hükuməti qeyri-İranidən alacağıq. Biz İranlıyıq və İranlı da qalacağıq.